44 günlük Vətən müharibəsinin qəhrəmanlarından biri də mayor Malikəliyevdir. Füzuli, Daşkəsən və Cəbrayıl istiqamətində gedən döyüşlərdə fəal iştirak edib. Sonuncu kömək isə onun şəhidlik zirvəsində ucaldı. Cəbrayıl istiqamətində gedən döyüşlərdə şəhid və yaralı əsgər yoldaşlarını təxliyə edərkən şəhadətə qovuşub. Axırıncı dəfə gələndə yaralı çıxartmağa Cəbrayılda Qudafərin körpüsünün yanında bu e, ermənilər e, spark deyilən bir yerə raketla tənq əleyhinə e, onunla vurmuşdular. Maşında 4 nəfər olublar. Amma istəyi çox istəmirdi ki, öz əsgərlərindən kimsə keçsin, özünü tərcəh etsin. Həmişə nə olurdu, özünü verərdilər də qabağa. Hərbi cinayət işlədiyinə görə o cürün hərbiçiləri azından çoxdan tanıyıram. Hər şey gələndə o da hardasa hərbi hissələrdən Kimnərsə cəhəndi həmişə soruşurdu Mən haqqımda demirdim ki mən o qaynamasıyam da. Adım deyən kimi deyirdilər ki bir səzon necə yaxşı deyildi, komandadır, necə əsgərlə can yandırandır. Necə əsgərdən ötürü özünü öldürəndir. Vətənimiz naminə canından sağlamlığından keçən igidlərimiz sayəsində qovuşduq torpaqlarımıza. Malikəliyev zəfər sevinci görə bilməsə də, əmanəti 3 yaşlı övladı duyğu bu şanlı tarixin şahidi oldu. Vətənvərbərlik mahnıları oxuyurdu. Qızınızı birinci dəfə oynadanda mən dedim ki, hələ aylıq idi. Dəyəndə atasan da, yəni uşaq oynadanda bilin mahnı oxu nə əzizəm. Yenə birincisi onun oxuduğu mahnı da Vətənpərvər mahnı olmuşdu. Yücə komandir, əmvidir, sıraya düzən. Onun heç vaxt gözü arxada qalmayacaq. Mən onun adına layiq. Bunu deyəcək ki, yaşayına fəxr edirəm ki, mənim həyat yollarım hərbiçidir. Malik Əliyev də döyüşlər zamanı göstərdiyi igidliyə görə vətənə xidmət və vətən uğrunda medallarına layiq görülüb. Şəhidlər ölmürdüyıllar. Ucaldıqları zirvəni həm şəх xatırlayacağıq.